Salam, hər vaxtınız xeyir olsun, əziz hörmətli izləyicilər. Kanal 13 kamerası hal-hazırda İstanbulda, Kadıköy'də, İstanbul Azərbaycan Kültür Evindədir. Az sonra dostlarımızla bərabər məhz bu məkanda 21 Azərin 71 illiyi və eyni zamanda 26 Azər milli mədəni soyqırım, millətimizə qarşı 70 il öncə baş vermiş milli mədəni soyqırımın 70-ci il dönümü ilə bağlı bir arada olacağıq və 21 Azər şəhidlərimizi eyni zamanda son günlər İstanbulda xain terror saldırısında şəhid olanlarımızı anacağıq. Az sonra proqramımızda bu anın mərasimindən bəzi süjetləri sizə təqdim edəcəyik. Bugün burada 21 Azər dolayısıyla bir aradayız. 21 Azər'in de tabii ki dar çerçevede bunu tutuyoruz. Aslında bunun büyük salonlarda, kongre salonlarında seslendirilmesi gereken bir şeydir. Güney Azerbaycan dediğimiz, bugün İran coğrafyasındaki Azerbaycan'ın 1945 yılında bağımsızlığını ilan etmesi, Azerbaycan Halk Cumhuriyeti'ni kurmasının akabinde bir yıl sonra maalesef dünya dengeleri içerisinde bir daha işgale uğraması demektir. Ve bu işgale uğramanın dışında da hakikaten ağır bir kıyam var, katliam var. Ve o günden sonra da İran coğrafyasındaki Azerbaycan ve İran Türklüğü akın akın dışarıya çıkmıştır. Ben burada özellikle bir şeye dikkatinizi çekmek isterim ki, Türk dünyasının yaşadığı bütün coğrafyalarda nüfuslara baktığınız zaman, nüfus hareketlerine baktığınız zaman devamlı artarak yükselen bir nüfusu vardır Türklerin. Bir tek Türklerin nüfusunun azaldığı, en yoğun azaldığı yer İran Türklüğü'dür. İran'daki Azerbaycan coğrafyasıdır. Bunun da sebepleri işte o geçmişten günümüze kadar İngiliz'in eliyle hani Fars hanedanlıklarının baskısı, her hareketlerinin sindirilmesi, vurulması. En son, en ağır darbeyi de 12 Aralık 1946'da yapılmıştır ki o bağımsızlığından sonra. Ve bugün onun dün itibariyle yıl dönümüydü. Bu vesileyle burada Dünya Azerbaycanlılar Konseyi'nin yönetiminde olan Zelim Khan Bey ve aynı zamanda o konuda gönüllü olarak bir fedakarca bu çalışmaları yürüten Rıfat Bey de buradalardı. Bu vesileyle onlarla birlikte dar çerçevede de olsa kendi aramızda böyle bir programı yapmayı uygun gördük. Ve hoş geldiniz diyorum ben. Buyurun Zeynep Hanım Bey, o konuda sizin de mutlaka söyleyecekleriniz vardır. Teşekkür ederim Hikmet Bey. Hamınızı hoş gördük. Tabii ki bizim Azerbaycan coğrafyasında prosesler en azı bizim yaddaşlarımızda olan ve daim gündemde kalan 1813-28. Yıl bölünmelerinden sonraki Gürcistan ve Türkmençay mübarelerinden sonra Azerbaycan'ın ikiye bölünmesi bir faktı, bir reallıktı. Ve bölünmüş halkların birleşme hakkını da beynəlxalq hüquq tanıyır ve bölünmüş halkların birleşmesi prosesi de bu son Sovyetler Birliği'nin dağılmasından sonra bu proses geçti. Bölünmüş halkların birleşmediği coğrafya Karayada ve Azerbaycan'da kalır. Diğer yerlerde esasen bu vəziyyət formada bu prosesler geçti. Bizim tabii ki 200 yıl bundan önce milletimiz Fars ideolojisinin siyasi şialiyi təsiri altında böyümeye məhkum olan 30 milyon, deyək o zaman 20 milyon idi, 35 milyon civarındadır. Birisi isə Allahsız, ateist bir cəmiyyətdə Sovetlər Birliği içərisində yaşayan Azərbaycan idi. Herhalde başka mühitlerde, eyni millet başka coğrafyalarda, başka ideoloji təsir altında yaşamağa mümkün edildi.
Və bu gün də baxsaq ki, hədəfə ulaşa bildilərmi? Yox. Ancaq bir dialektimizdə, həyat tərzimizdə, kültürümüzdə müəyyən aşınmalara nail ola bildilər. Amma genetik quruluşumuzu dəyişməyə qadir olmadılar. Nə ilə? 100 il sükutdan sonra 19-un 20-ci əsrin əvvəllərində Məşrutə İnqilabı, Səttarxan və Xiyabani hərəkatı Azərbaycanın nəhayət bir Azadistan adlı bir dövlət qurulmasına qədər gəldi çıxardı. Yəni, istiqlal savaşı davam edir. O cümlədən həmin ərəfədə Quzey Azərbaycanda Məhəmməd Əmin Rəsulzadənin rəhbərliyi ilə Azərbaycan Demokratik Cumhuriyyəti, Şərq İslam aləmində ilk demokratik cumhuriyyət quruldu. Və təbii ki, hər ikisinin süqutunda eyni amillər rol oynadı. Rus faktoru və Qərbin, Türklərin birləşməsini istəməyən düşüncələr. Və süqutdan sonra 37-ci il qırmızı terrorunu yaşadıq. Quzey Azərbaycanda 300 minə qədər insan, hansı ki milli mübarizə insanları idi, bir-bir evlərdən daşını güllələndilər və sürgün oldular. Və sonrakı dönəmlərdə 2-ci dünya müharibəsinin başlanması, amma mübarizə davam edir. Düşünürdülər ki, hətta Quzey Azərbaycanda millətin adını artıq Türk adından çıxarılıb, Azərbaycan adlı bir millətlə icad elədilər. Bu da asimilasiya siyasətinin bir tərkibidir. Milləti öz varlığından, tarixindən uzaqlaşdırmaq, mədəniyyətindən uzaqlaşdırmaq, təhsilindən uzaqlaşdırmaq, başqa-başqa tarixlər öyrətmək kimi iki yad düşərgədə dedilər ki, bu milləti əritmək olar. Ərimədi. 46-cı, 45-ci ildə yaranmış tarixi şəraitdə uzun zaman içərdə gedən proses Güney Azərbaycan insanının, türklərinin istiqlalına yerinə qoruşması, Azərbaycan milli hökumətinin qurulmasını gətirib çıxardı. Milli hökumət, məhz fikir versək, biri Quzeydə yaşayır, yad fərqli bir məkanlarda tərbiyə alırlar, amma eyni qanı, eyni geni daşıyırlar. Məhəmməd Əmin Rəsulzadənin qoyduğu islahatlar paketi eyni zamanda Güney Azərbaycanda Şehid Cəfər Pişəvərinin rəhbərliyi ilə həyata keçir. Milliləşmə siyasəti, milli bankın yaradılması, torpağın kəndlilərə verilməsi, təhsildə islahatlar, o cümlədən ən ciddi məsələlərdən biri ana dilində, Türk dilinin, dövlət dilinin olması və ana dilində təhsilə başlanması proses başlayır. Eyni islahatlarda, eyni təfəkkürdür. Deməli, hər iki ideologiya bu millətin əridə bilmədi, asimilasiya edə bilmədi, üz-üzə qoya bilmədi, toqquşdura bilmədi. Həm məsəb baxımından fərqli bir düşərgələrdə bunun qafasını yiyə bilmədilər. Və bu gün də ora baxanda baxarsan ki, həmən azadlıq hərəkəti bu gün də davam edir. Həm Quzey Azərbaycanda dövlətimizi qura bildik, amma Güney Azərbaycanda da proses sürətlə davam edir. 46-cı il bir il yaşadı, cəmi bir il yaşadı. Təbii ki, həmin ərəfədə İngiliz qoşunları da İrandaydı, tarixi şəraitlərə yetişmişdi. O cümlədən Rus qoşunları Güney Azərbaycandaydı və bir himayədarlığı var idi ki, bu milli hökuməti qoruyacaqlar. Eyni zamanda milli hökumət qorumamış, birdən Rusiya, Sovet qoşunları İrandan çıxdı. Və bizim deməli, yenicə təşəkkür tapan, milli ordusu ilə tam formalaşmamış, milli fədailər ordusu ayaq üstü olan, könüllü belə götürək, özünü müdafiə dəstələri ayaq üstü olan Pişəvər hökuməti devrildi. Devrilməsi bir belə götürək, milli azadlıq hərəkatında olan proseslərdir. Qalxınma da var, evmə də var, tənəzzül də var, tərəqqi də var. Bu təbii proseslərdirsə, ancaq Fars rejiminin həmən dövrdə məhz ana dili ədəbiyyatının birinci sinifə uşaqların dərs keçməsi üçün istehsal olunmuş yenicə mürəkkəbi qurmamış kitabların yandırılması kütləvi şəkildə. Deməli, bu 26 Azər. 26 Azər bizim, yəni 17 dekabra düşür. 17 Aralıq, tamam. Və həmən dövrdə müəllimlərin güllələnməsi. Niyə sən Türk dilində dərs dedin? Valideynlərin güllələnməsi və sürgün olması niyə uşağın Türk məktəbinə qoydun? Uşaqların hətta güllələnmə faktları var. Sən niyə ana dilində dərs aldın? Və təbii ki, Türk dilinə qarşı böyük bir savaş başlayır sonraki dönəmlərdə. Biz indi çıxış eləyərək Güney Azərbaycanın həmən dövrünü xatırlamaqda bir mənəvi borcumuzsa, eyni zamanda bir düşüncəmizdə də bir şey var ki, kitabı yandırmaq olmaz. Kitab ola bilər, düşüncələrimizə yad ola bilər. Amma kitab yandırılmamalıdır. Oxumamaq olar. Onun əleyhinə əks argumentlər gətirmək. Kitab yandırmaq, xüsusilə bir millətin dilini öyrədən bir kitabın yandırılması etnosiddir,
genosiddir, asimilasiya siyasətinin tərkibidir. Ona görə bizim təklifimiz məhz 26 Azər hərəkatı, 12 Aralıq və yaxud da 17 Aralıq gününü etnosid günü kimi beynəlxalq təşkilatlardan, boyqırım kimi beynəlxalq təşkilatlardan tələb eləmək və elə bir tarixin təqvimə oturmasını istəmək istəyimiz var. Biz onu İsveçdə olanda müraciətlərimiz oldu. Xaricdə nasirlə görüşdük, səfimizlə görüşdük, bunları dilə gətirdik. Bu bizim əgər buna nail ola bilsək, ümumiyyətlə bəşəriyyət üçün yeni bir şey olar ki, bir milləti məğlub eləmək olar, dövlət qurmasın, əldən almaq, amma onun dilinə yasaq qoymaq, kitabını yandırmaq, o artıq etnik kimliyə görə onu məhv eləmək siyasətidir və çağdaş dünyada qəbul olunan hal deyil. Bu baxımdan Güney Azərbaycana bizim mənəliyyəç buna nail ola bilsək, bir kampaniya başlamışıq. Bu bir bizim payımız olar. Bugün də Güney Azərbaycan istiqlalına qovuşub, təbii ki, daxili problemlərimiz var, demokratiya ilə bağlı problemlərimiz var, giləylərimiz var, tələblərimiz var, milli ruh hakim olmalıdır. Biz demokratik dünyanın bir tərkib olmalıyıq. İdarə etmədə ya Rusiya modeli, ya Ərəb modeli, ya Şanxay modeli, ya da Avropa modeli var. Bu modellərdən şahlıq rejimini bərpa edək, yönüdən bir avtoritar Rus rejimini quraq və ya da bir komünist rejimini quraq? Yox, hər halda babalarımızın da dediyi kimi, həm Güney Azərbaycanda pişəvərlərin də söhkəndiyi demokratik quruluş, demokratik cumhuriyyət qurmaq birinci hədəflərdən biri Məhəmməd Əmir Əs-Süddərin də qoyduğu, Əlbək Hüseynzadələrin qoyduğu ideoloji sistem əsasında bir dövlət qurmaq vəzifəmizdir. Təəssüf ki, Azərbaycanda, Şimal Azərbaycanımız, qurur yerimizdir, bayrağımız, dövlətimiz yerində sadəcə milli ruhun hakim olması və doğrudan gerçək bir Türk-İslam dövlətinin qurulması hədəf olaraq qarşıda durur. Güneydə də mübarizə davam edir, bir millətləşmə prosesi demək olar bitmiş. Artıq tələblər var. Onlar Güney Azərbaycan insanının özünün içidir, öz tələbidir, öz haqqı uğrunda mübarizə aparır. Biz həm insan haqlarının təmini, həm də onların təməl haqlar uğrunda mübarizəsinə dəstəkləmək də soydaş olaraq mənəvi borcumuzdur. Hər halda Güney Azərbaycanın bu prosesin uğurla sonuçlanmasına inam ifadə eləmək də mənəvi borcumdur. Və gələcəkdə Güney Azərbaycanın istədiyimiz hədəfə və bölünmüş xalqlar əvvəl dediyi bölünmüş dövlət olaraq birləşməsi prosesi sonuçlanarsa, dünya yenidən qurulur. Böyük bir Türk coğrafiyası formalaşır. Orta Doğuda Türkiyənin çəkildiyi ki, o müharibələr var. Türkiyəni zəiflətmək, Türkiyəni iç savaşa sürükləmək, Türkiyəni idarə olunan bir hala gətirmək kimi istəyənlərin qarşısında bir dirəniş platformu sərgilənir. Hər halda biz bu başdan Türkiyədə də hətta şəhidlərimizə rəhmət diləyərək terrorlar gedir. Türkiyə müharibənin içərisindədir. Amma mən burada duyduğum nədir? İnsanlar yas saxlamaq yox, mübarizə aparırlar. Bu mübarizədə qan da var, zəfər də olacaq və o Türk insanının dik duruşu qürurlandırır. Bu terrorlar da keçəcək. Milləti sarsıda bilmədilər. Axırıcı dərbə girişində Türk millət ayaq üstü oldu. Siyasi sistem birləşdi, siyasi partiyalar bir arada oldu. Ümid verir ki, Türkiyə nə dağılan Osmanlı dövründəki Türkiyə deyil, nə də Azərbaycan o zamanları cəm cümlətənin 100 nəfərə yaxın yüksək bilimli insanlardan ibarət deyil. Azərbaycan xalqı da özünü dərk eləyən, milliliyini dərk eləyən, cəhalətdən uzaq, zehniyyətli bir millətdir və bu dövrdə bizim əl-ələ verməyimiz həm Türkiyənin bu savaşda zəfərlə çıxmasıdır, həm də Azərbaycanın ərazi bütövlüyünün təmin olunması, yəni Qarabağ sorununun millətimizin iradəsindən həll olunmasını gətirib çıxaracaq və təbii ki, Güney Azərbaycan İstiqlal Savaşı'nın da uğurla sonuçlanmasında bir payçı olacaq. Onda da təbii bizim böyük öndərlərimizi, Məhəmməd Əmir Əs-Süddərinin, Əbül Fəzil Şibəyin, Pişəvərinin ruhları şad olacaq. Və bizlər də ruhlarının şad olması üçün gərəkənləri sənətçilər sənət yerində, doktor yerində, siyasətçi siyasətçi yerində və digərləri öz yerində, gənclərimiz öz yerində mübarizəmiz davam etməliyik. Sizin diqqətinizi görəmizə təşəkkür edirəm. Çox zamanınızı almaqda ruhu bilməliyik. Çox sağ olun. Suallar olarsa, yəni ki, elə bir cavabımız özəlliklə vurgulamaq istədiyim bir şey var. Bu Güney Azərbaycan məsələsində
şu geçtiğimiz Irak'taydı yanlış hatırlamıyorsam. Çöl ayısı lakaplı Schwarzkopf vardı. Onun dedesi İran ordusunun danışmanıdır. Azerbaycan'ın işgali yıllarında. Ve işte İran ordusuna 13 tane uçak vermiştir, bombardıman uçakları. Ve o işgal yıllarında o bombardımanları bizzat Amerika'nın şeyiyle yapılmıştır. Ha burada az önce Zeynep Bey de çok güzel bir şey söyledi. Yani Rus ordusu da var orada. İngiliz ordusu da var orada. Ve bunu 45-46'dan sonra Amerikan eksenindedir zaten. Dünya ekseninde. İngiliz geri plana çekiliyor, Amerika geliyor sahneye. Orada şimdi pazarlık yürütülüyor. Yani orada pazarlık, yürütülen pazarlık şu. İşte Rusya istekleri var. Amerika'nın istekleri var orada. Ama coğrafya bizim coğrafyamız. Ve 8 milyar dolar nakit para, bir de İran petrollerinden büyük bir hisse uzun bir süre Sovyetler Birliği'ne aktılması şartıyla işte Seyit Cefer Pişevani'nin o hani dava olarak baktığı mücadelede bir anda Sovyet ordusu geriye çekiliyor. Hiçbir gerekçe koymadan. Ve aynı zamanda Amerikan buğdayıydı bu. Savaştan çıkmış Sovyetler Birliği açlıkla mücadele edilen yıllardır. Amerikan buğdayı akıtılıyor onun karşılığında bir de Sovyetler Birliği. Yani burada bugün baktığınız zaman o günden çok da farklı değil. Orta Doğu yine aynı. Gelişmemiş ülkeler hep savaşların yürütüleceği alanlardır ve şu anda dünya savaşları da artık böyle bütün ülkeleri sarmayacaktır. Gelişmemiş ülkeler üzerinden yürütülmektedir. Lokal bölgelerde yapılıyor. Şu anda Suriye Savaşı'ndan bahsediyor. Suriye'deki çatışmalardan bahsediyor. Kim çatışıyor orada? Bütün güçler orada var. Rusya'sı mı yok, Amerika'sı mı yok, İngiliz'i mi yok, Avrupa'sı mı yok, Fransız'ı mı yok? Hatta Çin'i mi yok? Çin'in Genelkurmay Başkanı Suriye'yi ziyaret etti. Neydi bu ziyaret? Şimdi savaşın ortasında gelip Genelkurmay Başkanı'nı ziyaret ediyorsa bu uluslararası diplomasi dili vardır ve bu dil ben seninle birlikteyim demektir. Safını belirlemektir. Şimdi onun için hakikaten toplumumuzun yapması gereken şey, milletimizin yapması gereken şey birlikte durabilmektir. Ve gelişmekten başka çaresi de yoktur. O Hüseyin Cavit, Allah rahmet eylesin. Hani o medeniyet, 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 kılıçtan daha keskin, yalnız medeniyet, medeniyet, medeniyet derken sanırım bunu anlatmak istiyordu ki bu ülke, bu insanlar, bizim toplumumuz aydınlanmalı, çağdaş standartları yakalamalı ve edilgen değil de etken bir yerde durmalıdır. Bütün arzu ve istekleri oydu. Zaten aklı başında aydınlarımızın hep söylemek istediği şey de odur. Ben izninizle şimdi bir de Rıfat Bey'e vereyim. Bu konuda özellikle Rıfat Bey'in sanırım tecrübe bazında hepimizden daha çok söyleyecek sözü vardı. 9 yıl mı? İran biraz fazla. 12 yıl mı? 12 yıl kadar orada bizzat çalışmıştır. Aktif olarak medya boyutunda da çalışmıştır. Şimdi hem kültürü biliyor hem o şu andaki sistem konusunda da fikir sahibidir. Buyurun. Teşekkür ederim. Biz sıralı gün İstanbul'a döndük. Yani biz tahminen bir 10 günlük İsveç'te, ister Stockholm'da, ister Göteborg şehrinde 21 Azer Harekatı'nın 71 illiği ve daha önemli bir münasebet ise yani bu toplantıların kesilmesinde mes 26 Azer kitapların yandırıldığı gün 70 artık 70. yıl dönümü kayıt olunur. Dekabr ayının 14'ü, Aralık ayının 17'si hürmetli Zeynuhan Bey kayıt etti. Biz Zeynuhan Bey'le gittik, soydaşlarımızla görüştük bu barede. Medya açıklaması verdik, konferanslar geçirdik.
Nədir məqsədimiz? Biz millət olaraq hər zaman haqqımızdan keçmişik. Haqqımızı almaq üçün biz çoxlu güzəşlərə yol vermişik sözümüzü. Amma hər zamanda biz Anadolu'da deyərlər taviz verdiksə, qarşımızdakılar daha da bizə qarşı amansız olublar. Bu bizim haqqımızdır. 70 il öncə bəşəriyyətdə analoğu görünməyən bəlkə də bir cinayət baş verib. İnsanlar 53 min rəsmi statistik rəqəmlərə görə Təbrizdə, eyni zamanda Güney Azərbaycanın ayrı-ayrı şəhər və kəndlərində kütləvi qırğınlar olub. Miyana şəhərində mən o zaman araşdırma apararkən çox dəhşətli bir fakt dedilər mənə. Yəni, Pəhləvi qoşununa həmin dönəmin ruhaniləri fədai əskərlərinin, xanımlarının namusunu halal elan etmişdilər. Bu, hər bir millətə qismət olmaz. Yəni, biz bunu yaşamışıq. Yəni, bugün biz Xocalı faciəsini qeyd ediriksə, 70 il öncədən biz həmin faciələri görə-görə gəlirik, amma dərs almaq lazımdır, beynəlxalq təşkilatlara çıxmaq lazımdır, nəhayət bu prosesə dur demək lazımdır. Çünki bitmək bilmir. İstanbulda 3 gün öncə baş verən terror saldırısı hamımız üzdü. Yəni, düşmən hələ də bizə qarşı öz kinini saxlayır. Fərqi yoxdur. O düşmənin dini mənsubiyyəti kim olursa olsun, düşmən düşmən. Biz sivil mübarizənin tərəfdarıyıq və hər zamanda sivil mübarizə ilə Güney Azərbaycanda böyük bir proses gedir. Son 20 ildə, özəlliklə Quzey Azərbaycan müstəqiliyə çatandan sonra Güney Azərbaycanda sivil mübarizə, yəni milli azadlıq mübarizəsi daha da inkişaf edib. Bu bizim üçün qürur vericidir. Bugün İran zindanlarında öz milli haqları üçün mübarizə aparan onlarla soydaşımız var ki, məhbəs həyatı yaşayırlar. Mən çox istəyərdim ki, hətta həm YouTube-da, həm Stockholm-da tədbirlərimizə də dedim. Çox dəyərli bir milli fəal Mürtəza Murad bura artıq 50-ci günə az qalır ki, azlıq aksiyasına başvurub. Onun sağlamlıq durma 50 gün az deyil. Təbii ki, buradan da toplandı iştirakçılar adından da ona müraciət edəyək. Orada olan soydaşlarımız bizim Güney Azərbaycanın gələcəyidirlər. Çox zaman bizdən soruşurlar ki, Quzeydə də kifayət qədər problemlər var. Niyə məhz Güney Azərbaycan məsələsini gündəmə gətirirsiniz? Mən belə başa düşürəm ki, biraz skeptik yanaşmadır. Ona görə ki, Quzey Azərbaycanda yaxşı, pis, korrupsiyonir və yaxud da ədalətsiz bir hakimiyyət var. Amma başımızın üstündə bir üç rəngli bayraq var. Mən 12 il, bəlkə də biraz da artıq, Tehranda yaşamışam. Mən dövlətsizlik yaşayan millətimin çəkdiyi ağrıları görmüşüm. Yəni, insana bir türk olduğuna görə aşağılayıcı kompleksdən yanaşanlar, bir qarşıdakı milləti görmüşəm. Hər halda Quzey Azərbaycanda belə bir şey yoxdur. Bu bizim gücümüzdür. Amma təbii ki, mən hər zaman Quzeydə də deyərəm, yəni Quzey Azərbaycanda biz bir nümunəvi dövlət yaratmalıydık ki, güneyliləri daha çox özümüzə inteqrasiya etdirə bilək. Güney Azərbaycanda soydaşlarımın maddi, iqtisadi durumu aşağı-yuxarı Quzeydən yaxşıdır. Bu özü də inteqrasiyanın qarşısına alan bir faktordur. Bax, bu da bizim problemlərimizdən biridir. Amma bütün hallarda biz Quzeydə də mübarizəmizi aparırıq. Soydaşlarımızın hüququna, istər Güney Azərbaycanlı olsun, istər Borçalı olsun, istər Dərbənd olsun, istər dünyanın hansı nöqtəsində olursa olsun. Bugün çox dəyərli bir ziyalımız məlumat verdi ki və Hikmət bəy də neçə dəfə deyib ki, İstanbulda 10 minlərlə Azərbaycan vətəndaşı, artıq onlar keçmiş Azərbaycan vətəndaşı da hesab oluna bilər ki, soydaşımız var ki, hər hansı hüquqi statusu olmadan artıq bir nəsildir buradadırlar. Övladları nə Azərbaycan vətəndaşıdır, nə Türkiyə vətəndaşıdır. Bax, o məsələlər bizim bir vətəndaş borcumuzdur. Əgər biz bu yola qolumuzu çırmalıyıb, daxil olmuşsa bütün məsələlərə münasibət bildirmək, istər media kimi, istər siyasi kimliyimizlə bağlı bizim borcumuzdur. Bir daha Güney Azərbaycan məsələsini qayıtmaq istəyirəm. Güney Azərbaycanın varlığı haqqında məndən öncə Zəlim Xan bəy də, Hikmət bəy də kifayət qədər məlumat verdilər. Bugün Güney Azərbaycanda gedən proseslər təbii ki, hər bir soydaşı, özəlliklə burada
mən İstanbul Azərbaycan kültür elmi özəlliklə qeyd etmək istəyirəm ki, mən hər zaman demişəm, Güney Azərbaycan məsələsi Anadolu'da kifayət qədər öyrənilmir. Bununla bağlı kültür evinin, özəlliklə Hikmət bəyin çabalarını təqdirə layiq hesab edirəm və buna görə təşəkkür edirəm. Bugün də biz Türkiyəyə gəldik, yəni bir neçə gün, yəni Stokholmdan Bakıya dönərkən və Türkiyədə də 21 Azəri qeyd etməyə bilməzdik. Hörmətli Hikmət bəy dedi ki, burada da qeyd edək. Yəni bu da bir vətəndaşlıq borcudur. Nəyə görə Güney Azərbaycan həqiqətlərini Anadolu tanımasa, Avropa heç tanımaz. Amerika ümumiyyətlə tanımaz. Yəni, öncə öz soydaşlarımız, öz canı bir, qanı bir, dini bir olan soydaşlarımız Anadolu'da bu problemlərin köklərini bilməlidirlər və Anadolu toplumları bunu tanıtdırmalıdırlar. O cümlədən də 21 Azər həqiqətlərini, 26 Azər qoy-qırım faciəmizi tanımalıdırlar ki, biz bunu beynəlxalq ictimaiyyətə çatdıra bilək. 21 Azər mənim üçün 28 Azərin davamıdır. Çünki 21 Azər biz 2014-cü ildə Güney Azərbaycan milli fəalları, xaricdə yaşayan milli fəalları bir müvəqqəti müacirət parlamenti yaratmağa cəhd etdilər və bundan ötürü oturum oldu. Biz də onları bir soydaşımız olaraq əlimizdən də gəlirsə dəstəkləməyə hazır idik ki, yetər ki, haqlı hüquqlarını müdafiə etsinlər. Biz Güney Azərbaycanda hər hansı bir siyasi quruluşla bağlı mövqe bildirmirik. Çünki o birbaşa orada yaşayan soydaşlarımızın haqqı. Amma orada milli haqlar, insan haqları və demokrasi ilə bağlı hər hansı bir sorun olarsa, hətta biz Quzey Azərbaycanda hər hansı bir diktatura şəraitində yaşasaq da belə bir soydaş kimi ora münasibət bildirmək bizim borcumuzdur. Bununla bağlı hər hansı konjunktur yanaşmaları da rədd edirik. Bu bizim birbaşa mənəvi borcumuzdur. Bu bizim üçün dəyərdir. Və bundan sonra da bunu müdafiə edəcəyik. O parlament yarananda biz bunu elan etdik ki, bugün Güney Azərbaycanda gedən prosesləri əsas önəmli cəhəti bundan ibarətdir ki, yaxın şərqin Orta Doğunun xəritəsi çizilir. Burada artıq masa arxasında oturmalı olan tərəflər bəllidir. Və Güney Azərbaycan məsələsini ortalığa qoymaqdan ötürü 3-5 təşkilat ayrı-ayrılıqda fəaliyyət göstərməz. Yəni, mənim düşüncəm budur ki, və Güneylilər, şükürlər olsun ki, bir araya gəldilər, toplandılar. O zaman da bu problem qaldırılmışdı. Mən belə düşünürəm ki, həmin zamanda da, yəni zamanı itirmək olmaz, Güney Azərbaycanla bağlı xaricdə yaşayan soydaşlarımızın da, o cümlədən Türkiyədə yaşayan soydaşlarımızın da üzərində böyük məsuliyyət düşür. Ən azı orada yaşayan soydaşlarımızın milli haqları üçün, insan haqları üçün mövqe bildirməlidirlər. İran Konstitusiyasının 15-19-cu maddələrində aşkarca təsbit olunub ki, hər bir İranda yaşayan qeyri-fars millətləri öz dillərində ədəbiyyatlar ola bilər, yazı ola bilər və məktəbləri ola bilər. Çox təəssüflər olsun ki, bu yalnız Konstitusiyada yazılmış, təsbit olunmuş şəkildə qalır, icraya getmir. Bax, bundan elə başlamaq olar. 35 milyon İran türkünün, İranda yaşayan Azərbaycan türklərinin ana dilində məktəbləri 2013-cü il prezident seçkilərində verilən vədlərə baxmayaraq, artıq 4-cü ilə daxil olur, hər hansı bir addım atmıyorlar. Bütün bunlar bizim bir soydaş olaraq İran hakimiyyətindən istəklərimizdir ki, bizim soydaşlarımızın bu haqlarını təmin etsinlər. Dərd çoxdur, problem çoxdur, hər halda çox danışmaq olar. Bugün biz Bakıya döndürük, inanırıq ki, sizinlə bu görüşümüzdə, bir yaddaşımızda müsbət iz buraxacaq. Sizə təşəkkür edirik bugün. Hər halda bu da bir bəhanə oldu ki, bir araya gəldik, Güney Azərbaycan danışdıq, Borsalını danışdıq, dərdlərimizi danışdıq, Türk dünyasının problemlərindən danışdıq. Sizə təşəkkür edirəm, bir də İstanbul Azərbaycan kültür evinə təşəkkür edirəm. Sağ olun. Biz de tekrar teşekkür ederiz ki buradasınız. İnşallah bundan sonra da elimizden geldiğince İstanbul Azerbaycan Kültür Evi olarak öncelikli olarak Azerbaycan medeniyetine ve kültürüne daha sonrasında da milletimiz adına yapabileceğimiz ne varsa biz burada imkanlarımız dahilinde yapacağız. Hep birlikte bir yerde inşallah. Ama 21 Azerbaycan'da da tarihi bir sorunlarımız var. Evet. Yani Çaldıran Savaşı olmasaydı İlim Bayır Azer olmayacaktı. Ankara Savaşı olmasaydı olmayacaktı. Yani Çaldıran Savaşı olmasaydı bugün İran dediğimiz yer bizim komşu yanımızda ufacık bir devlet olacaktı.
Biz daha büyük olacağız. Onlar bize karşı hiçbir şey yapamazlar. Yani bu tarihten gelen bir şeyler. Ve benim bir hesap edilen 1988-93 arası Türk dünyasının bir şansı vardı. Bu sorunları çözsün diye. Ama o da elden gitti. Bu saatten sonra artık öyle bir şans yakalar mıyız, yakalamaz mıyız? Artık o tarih gösterdi. Bir de bizim ömrümüz tarih için bir andır. Bizden sonrakiler de halledebilirler bu sorunları. 93 senesinde biz İran'a turneye gitmiştik. 93'ün sonlarındaydı. Tebriz Üniversitesi'ne gittik. Tahminen o vakti Güney Azerbaycan vilayetlerinden 9000 öğrenci vardı orada. O üniversite okuyan 9000 Azerbaycan Türk'ü, o üniversitede öğrenci. Biz bir oyun oynayacağız. Oyun, birileri bir şeyler yazmış, şey beğenmiş onu. Salman Rushdie var işin içinde. Gelin siz de dedi, İran'da gidin oynayın. Gittik. Bizi üniversiteye götürdüler. Üniversitenin aşağı yukarı 1000 kişilik bir salonu var. Tiyatro salonu değil, toplantı salonu ama işte tiyatroda falan yapabiliriz. Gitti oraya, orada Gençler Teşkilatı, gençlik kolları üniversitenin, bizimkiler Azer Türk'ü, abisi bunun şehitmiş, şey için, 79 İslam Harekatı şehidiymiş. Onun için de buna görev vermişler. Bu önce işte bizi şeye sunacak, öğrencilere, işte Bakü'den, Azerbaycan'dan tiyatro topluluğu geldi, boyuna önce, Farsça konuşmaya başladı. Farsça konuşmaya başladı. Bir anda salon karıştı. Herkes bağırdı, çağırdı, ayaklarını yürüdüler. Dur. Dedi ki biz de Türk'üz. Onlar da Türk'tü. Sen dedi şimdi Farsça anlatıyorsun bunlara. Ondan sonra bunlar anlamadılar senin söylediklerini. Bir de Türkçe anlatmak zorunda kalacağız. Sen direkt Türkçe konuş. Onlar da anlasın biz de anlayalım. Bunu dedi. Bir de geldiler. Geldiler hemen bizi sahneden aldılar. Arkada bir odaya kapattılar. Gittiler, orada birkaç kişi aldı, götürdüler. Bir saat tiyatronun şeyi uzadı. Bir saat sonra hiçbir şey olmamış gibi geldiler, çıktık. Biz de anlamıyoruz ya. Biz zaten meydanlardan kalkıp gelmişiz de buraya. Ama buradaki olayı anlamadım önce. Yani daha sonra dediler ki işte orada birkaç çocuk aldılar, götürdüler. Onlar böyle bir şey yaptılar için. Yani anlatmak istediğim bir şey, daha 93. senesinde böyle bir şey vardı orada. Bugün de devam ediyor. Bir günde bu sorun da çözülür. Böyle gitmez. Çünkü her milletin bir birleşme hakkı vardır. Yani Almanlar birleşti, bilmem kimler birleştiyse bizim de birleşme hakkımız vardır. Bunun için de Türk devleti büyük devlet olması lazım, gücü devlet olması lazım. Kesinlikle. Gücü olmasa kimsenin bunu hesaplaşmaz, kimse bunun fikrini sormaz, dikkat almaz. Onun için güçlü bir devlet olması lazım. Ve bir olayı da anlatayım, Leşevay'ın ilgili. Nesrin Pazarı'nın karşısında bir aptek vardı vakti eczane. Yaşlı bir adam, çok yaşlı bir adam. O zaman da Mercedes arabası falan var, 90-90 senesinde falan. Bir gün bir arkadaşın şey vardı, Ramseyder yazısı. Onunla buluştuk. Dedi ki, bilirsin mi kimdi bu? Dedim yok. Bu dedi, bir şeveriyi öldüren adamdı. Şeveri'nin sürücü şoförüymüş. Bir şeveri kazada öldüğü zaman onun şoförüymüş. Adam dedi, şeyleri öldü adam dedi. Kayyar'ın bir ajanı da bu. O zaman dedi, bağlı şeyden mi? Aksu'dan mı Şamak'ı görev aldı, orada bir yerde dedi. Ağaca mı çarpmıştı, bir şey yapmıştı. Bunun oturduğu tarafı arabaya bir şey çarpmıştı. Dedi, bu bir şeyleri öldü adam dedi. O vakti aklımda kalmıştı orada. Bu kadar. Evet, teşekkür ederiz. Sağ olun. Her bir insan eğer senin dediğin, sonda dediğin ve veya Zelimxan müəllimin əvvəldən dediyi sözlərdir ki, özümüzdən başlamalıyıq. Hər bir inqilabı nə isə yeritmək istəyiriksə özümüzdə başlamalıyıq. Ürəyimizdə və yavaş-yavaş ətrafımız və sonunda böyük bir toplum və böyük bir cəmiyyət. Mənim ağlımca indi cəhalətin yeganə dərmanı mədəniyyətdir. Başqa bir şey yox. Cümləyə başlarkən barış adına, dostluk adına yapılan her toplantıda işte biz hiçbir şekilde Türklerle düşman değiliz Ermenilerle ilgili. İşte biz hep kardeşlik istiyoruz, hiç savaşmak istemiyoruz, hep barıştan yana gidiyoruz. İşte araya bunlar sıkıştırmaları. Yani bunların hiçbir zaman barıştan yana olmayacağı görüşünü getiriyor. Tarihimize baktığım zaman 200 yıllık tarihte hep piyon olmuş, araç olmuşsun. O süreçte görüyorsun. Yani bu yüzden bizim evet anlatmamız lazım, bizim mücadele vermemiz lazım. Onlar bize sen çıkmaz, emperyalist zaten ülkeler bunları şey yapıyor.
göstərir. Arxasında bir az ölkələr var. Yəni Ermənistan təkliyə kiçik həllə bütün gəlişdirən şeylər əmperyalistlərdir, yəni dövlətlər. O yüzden yani iki devleti birbirine düşürüyorlar. Biz oyuna gelmeyeceğiz. Basit şeylerde yani herkesin bildiği kadar işte basit şeylerde ayıklanmayacağız. Yanlış kararlar vermeyeceğiz. Biz de baştan yana diyeceğiz. Öyle gözükeceğiz. Yani madem öyle diyorsunuz biz de başta seviyoruz. Ama hukukumuzu korumak kaydıyla. Yani hayır deyip ama şey özgürlüğümüz hakkımızı koruyacağız yani bu anlamda. Elbette evet. Mücadelemizi vereceğiz yani. Cümleyle olmuyor yani kurduğum cümleyle bu iş. Hayata geçirdiğim pratikle ilgili demek istiyorum. Evet. Mesela siz bizim abimize soruyorsunuz 21 Azer'i biliyor musunuz? Mesela bilmiyorum. Mesela bunlar İran'da şey olabilmez çünkü İran %100 Türk düşmanı. Ama mesela biz 3 gün önce terör saldırısına baktığımızda İran televizyonunda bunu yani bir kahraman gibi yani onlar diyor PKK'nın bir kolu olarak kahraman gibi bildiriyor. Ama bizim orada mesela şimdi Murteza Muratpur 50. günü mesela atılık aksiyasında ama hiç kimse bilmiyor. Biz burayı aşıyoruz İstanbul'da. Bazen bir arkadaşlarla denkleşiyoruz. Mesela neresin? Güney Azerbaycan. Güney Azerbaycan neresi? Ya bunu adam üzülüyor. Nasıl olabilir ya? Şey olduğunda İran'da Türk mü var? Ya sonunda ne diyor? Anlatıyorsun. Ya onlar Müslüman değil, onlar Şii. Ya bizim bir tane de bu Güney Azerbaycan ya Türkiye ya başka Türk dünyasına. Ben bir kere de bunu söyledim de arkadaşlar kızdı. Ben dedim biz önce Türk'üz, sonra Müslüman. Yani bizim Türklük önde gelen. Yani ben kendi görüşüm, ben kendimi Türk biliyorum. Şey olsa sonra Müslüman. Yani mesela Türklerimize sağlık dileyek, milletimize de direniş, zəfərə gedən yolda iradə arzulayaq ki, Türk dünyası bu qarışıq dünyadan alınaçıq çıxıb, zəfər bayrağını sancıb, Torana gedən yolu aydın şəkildə işıqlatsın. Hazırda müsahibim İstanbul Azərbaycan Kültür Evinin başqanı, bir Azərbaycan sevdalısı, bir Türk dünyası sevdalısı Hikmət Evdir. Hikmət bəy, xoş gördük sizi bir daha. Bu proqram, yəni 21 Azər, 26 Azər, yəni bunlar bir-birinin tamamıdır. Bu barədə düşüncələrinizi almaq istəyərdik. Öncəliklə, buraya gəlib bizi mutlu etdiniz, xoş gəldiniz diyorum. Ta Azərbaycandan buraya qədər gəlməniz və bizimlə birlikdə olmanız adına biz çox mutluyuz. Burada şimdi sizin de ifade ettiğiniz gibi 71. yılı, 21 Azer'in 71. yılı 12 Aralık itibarıyla gerçekleştirilmiş ve maalesef bir katliam yapılmıştır orada. Tabiatıyla o katliamın işte izleri bugüne kadar gelmiştir. Fakat toplumumuzda bilinmeyen bir yöndür. Bunun da gündemde tutulması çok önemlidir. 1945-46 yıllar arasında bağımsız bir cumhuriyet olan Azerbaycan Halk Cumhuriyeti, Güney Azerbaycan olarak bildiğimiz coğrafya üzerinde kurulmuştur. Ama maalesef başta dünya güçlerinin denge hesaplarının bir parçasına çevrilmiştir, bir kurbanına çevrilmiştir. Ve o katliamların da müsebbibi ve sorumlusu en azından İran kadar diğerleri de mesuldur burada ve onları da kınayarak başlamak istiyorum sözlerime. O günün anısına bugün burada dostlarımızla birlikte 21 Azer'i anarak aramıza onları yad ederek geçireceğimiz bir an için burada toplanmış bulunmaktayız. Borçalı Cemiyet Başkanı ve Dünya Azerbaycanlılar Konseyi Yönetim Kurulu üyesi Zelimhan Mehmetli'ye ve size Rıfat Muratlı olarak Borçalı Cemiyeti Yönetimi'nin bir üyesi olarak ve Azerbaycan Türklüğüne, Türk dünyasına bir nefer olarak yapmış olduğunuz çalışmalardan dolayı bize geldiğiniz için de tekrar teşekkür etmek istiyorum. Sağ olun. Çok teşekkür ederim. Bir daha
Əziz izləyicilər, nəzərinizə çatdırırıq ki, bugün biz bu salonda 21 Azər şəhidlərini andıq. 26 Azər dünyada analoqu olmayan kitab yandırılması və etnosit soyqırımını, yəni 1946-cı ildə Təbrizdə və Güney Azərbaycanın ayrı-ayrı şəhərlərində baş verən bu xaincəsinə, bu vicdansızcasına olan soyqırım, millətimizə qarşı olan bu insanlıqdan xaric faciəni andıq və inanırıq ki, hər il bu faciəni və eyni zamanda 21 Azər anacaq da bu hadisənin, bu olayın gerçək qiymətini dünya ictimaiyyəti, beynəlxalq birliklər versinlər. Sağ olun, sağlıqla qalın.